Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün Xırdalanda, Xırdalan dairəsinin yaxınlığında, əsas yoldan 300 metrlik məsafədə sizə belə bir gözəl 2 mərtəbəli 4 otaqdan ibarət həyət evi təqdim edirəm. Həyət evimiz qupcalıdır, qazı, suyu, işığı daimidir, kürsülü evdir, qrup cüddaşla tikilir. Rayımızın həyət yan sahəsidir. İki maşın rahatlıqla həyətinə yerləşir. Qeyd etdiyim kimi sənədi qupca, qazı, suyu, işığı daimidir. Evimiz yeni təmirdən çıxıb, kombi xətti çəkilib, gözəl təmir olunub. Evin çöl görünüşündə görürsünüz. İki mərtəbə 4 otaqdan ibarətdir. Birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx, sanitar qovşağı. İkinci mərtəbədə isə yerləşir 3 yataq otağı və sanitar qovşağı. Biz hal-hazırda evimizin daxil oluruq. Bura evimizin giriş hissəsidir. İkinci mərtəbəyə qalxan plənkəndir. Plənkəmiz betonla yığılıb üstü taxtadan. Və ya bura olduq koridor hissəsi. Yəni, işıqlı bir evdir. Pəncərlərin qarşısı açıqdır. Heç bir maniyyə pəncərlərin qarşısını tutmur. Bura evimizin qonaq otağıdır. Qonaq otağıdır. Geniş qonaq otağı var, gördüyünüz kimi. Burada isə belə bir mətbəx yerləşir. Geniş mətbəxi var. Desə yerləşir birinci mərtəbədə olan sanitar qovşağı, aksesuarlar da qoyulub. Və qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbəyə qalxaq. İkinci mərtəbədə isə qeyd etdiyim kimi 3 yataq otağı yerləşir, bir sanitar qovşağı. Qalxdıq ikinci mərtəbəyə. İkinci mərtəbəmizin koridorudur. Və burada belə bir sanitar qovşağıdır. Yataq otağımızdır. Yataq otaqları genişdir. Ən balaca yataq otağı 3-4-dədir. Və keçək digər yataq otaqlarına. Burası digər yataq otağında. Yataq otağının baş tərəfində balkon da var. Öz həyətinə baxır. Burada isə yerləşir digər yataq otağı. Əlavə məsələniz olsa, linkdə həm başçının telefon nömrəsi olacaq. Sizdən şurub ətraflı məlumat ala bilərsiniz. Evimiz də çox yaxşı yerdə yerləşir, Xırdalanın girişində. Digər yeni videolarla izləmək üçün kanalımıza